Qarlı hava şəraiti Biləsuvar İran sərhədi istiqamətində də ciddi çətinliklər yaradıb. Sərhədi keçmək istəyən sürücülər saatlarla tıxacda qalıblar. Daha ətraflı növbəti süjetimizdə. Yolun axşam saatlarında buz bağlaması onlarla yük avtomobilinin yolda qalmasına səbəb olub. Biləsuvar sərhəd keçid məntəqəsi vasitəsilə İran tərəfinə keçmək istəyən sürücülər dünəndən qalıblar. Biz axşamdan burada qalmışıq, yol bağlanıb, buzlanmışdı, yolun bir tərəfi var, açıq idi, yan açıqda da tır biraz elə ağır gedirdi, bir tərəfdəki bağlı idi. Axşam saatlarında hər iki istiqamət üzrə hərəkət tamamilə dayansa da, səhər saatlarında qarşı tərəfdən gələn avtomobillərin hərəkəti qismən bərpa edilib. Yolda qalanlara biz də əlimizdən gələn köməklikləri göstəririk. Beləliklə, axşamdan bağlı olan yolun bir istiqaməti nəqliyyat vasitələrinin hərəkəti üçün açılıb. 45 sayılı Biləsuvar Yol İstismar İdarəsindən bildirildi ki, avtomobillərin sayının çox olması yolun buz qatından təmizlənməsində çətinliklər yaradıb. Yaqub Mehdioğlu, Vüqar Qaliboğlu, Fidan Səfərspoyuz, Xəbər, Biləsuvar.